Prezident İlham Əliyevin Ağdamda Cümə məscidinin açılışında iştirak etdiyini görmək məni sevindirdi. Məscidin bərpa olunduğunu və insanların ora qayıdıb dua edə biləcəyini görmək çox gözəl hissdir. Müsahibimiz Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin xüsusi nümayəndəsi Kerry Kavano fəaliyyətini dayandırmış Minsk qrupunun keçmiş Amerikalı həmsədri olub. Kavano 2000-ci ildə Ulu Öndər Heydər Əliyevə Ağdam Cümə məscidinə aid olan daş parçasını hədiyə edib. O, bu bizim bərpa etmək arzusunda olduğumuz torpağın bir hissəsidir, dediyi sözləri ilə yaddaşlarımızda qalıb. What is it there? This is a piece of tile from the mosque in Ağdam. Bu Ağdamdakı məsciddən bir hissəsidir. It is small. Balaca bir hissəsidir. But it is very important because it is representative of what we wish to restore. Amma bu balaca olsa da bizim bərpa etmək arzusunda olduğumuz torpağın bir hissəsidir. President Aliyev 2000-ci ildə Bakıdaydım. Prezident Heydər Əliyev Minsk qrupunun həmsədrləri ilə görüşmək üçün vaxt ayırmışdı. Bu, onun doğum günündən bir gün əvvəl idi. Yadımdadır. Görüş otağındaydıq. Ayağa qalxdım, ona yaxınlaşaraq Ağdam Cümə məscidinə aid kiçik daş parçasını təqdim etdim. Mən Minsk qrupunun həmsədri kimi Ağdama səfər edərkən həmin daş parçasını götürmüşdüm. Bu, Əliyevi qəhərləndirdi. Düşünürəm ki, bu iki səbəbə görə baş verdi. O, evlərini tərk etmək məcburiyyətində qalan insanlar barədə narahat idi. Digər səbəb isə o idi ki, biz o zaman sülhə yaxın idik. Müzakirələr ümid verici idi və məncə bu ona təsir etmişdi. Yadımdadır, o bildirdi ki, bu daş parçası Ağdama qayıdacaq və məscid bərpa olunacaq. Mən də dedim ki, kömək edəcəyik, çünki o vaxt belə niyyətimiz var idi. Təəssüf edirəm ki, o vəfat etdi və o zaman sülhə nail ola bilmədik. Növbəti dəfə Azərbaycanda olarkən Cümə məscidinə yenidən baş çəkəcəyimə ümid edirəm. Artıq Qarabağ işğaldan azad edilib. Ağdam Cümə məscidində azan səslənir, bayram namazları qılınır. Ərazi bütövlüyünü bərpa edən Azərbaycan indi Ermənistanla sülhə çox yaxındır. I think it's promising. Hesab edirəm ki, sülhə nail olmaq perspektivi böyüdü. Prezident İlham Əliyev sülhə həmşəkindən daha yaxın olduqlarını deyib. Həmçinin hər iki ölkənin xarici işlər nazirləri Qazaxıstanda görüşməlidirlər. Sərhədin demarkasiyası ilə bağlı irəliləyiş var. Bunlar yaxşı əlamətlərdir. Dünyada bir neçə müharibənin davam etdiyini vurğulayan keçmiş diplomat Qafqazda yeni geosiyasi reallıqların sülhə müsbət təsir edəcəyi qənaətindədir. Is we're at a very difficult point in the world right now with fighting to begin with. Hazırda dünya çox çətin vəziyyətdədir. Bir neçə müharibə gedir. Beynəlxalq ictimaiyyətin diqqəti buna yönəlib. Bu, effektiv sülh nizamlanmasına nail olunmasının vacibliyini göstərir. Misal üçün, İsraillə Qəzza arasındakı vəziyyət kimi. Bu da həll olunmamış münaqişədir. 10 illərdir ki, problemin həlli üzərində işlər gedir. Lakin münaqişə hamı üçün əlverişli şəkildə həll olunmayana qədər yenidən başlaya bilər. Və biz bilirik ki, bu təhlükəlidir. Çünki həll olunmayan münaqişə işlərin yenidən nə vaxt başlayacağını və onun nəticələrinin necə olacağını bilmək mümkün deyil. Əsas məsələ sülh yolu ilə nizamlanmaya nail olmaqdır. Buna görə də mən Prezident İlham Əliyevin mümkün sülh haqqında danışmasından çox məmnunam. Onun və Paşinyanın sülh nizamlanmasına necə nail olacağına dair ümumi baxışı var. Məscidin bərpasının şahidi olduq. Ümid edirəm ki, sülh razılaşmasının da əldə olunacağını görəcəyik. Bunun ilk əlaməti Ermənistanla Azərbaycan arasında sərhədin demarkasiyasında əldə olunan irəliləyişdir. İllər öncə Qarabağın işğal altında qalmasına şahidlik edirdik, lakin artıq Qarabağ azaddır. Azad Qarabağın 10 illiklər boyu işğal altında olan və vandalizmə məruz qalan abidələri təmir olunur, dini ayinlər həyata keçirilir. Ağdamın Cümə məscidində olduğu kimi. Mariya İvazova, Leyla Abdullayeva, İTV Xəbər.